12 min Azərbaycanlı Xankəndinə köçürülür. Onları kim və necə qoruyacaq? Detallar. ASTV-nin əsas məsələ verilişində ölkə gündəmi müzakirə olunub. Qarabağdakı sülh məramlı kontingentin davranışları, ATƏT-in Minsk qrupu həmsədrlərinin regiona gəlişinin əhəmiyyəti və səbəbləri. Ermənistan hakimiyyətinin son açıqlamaları, erməni silahlarının proaktiv hərəkətləri və s. məsələlər ekspertlərin nəzər nöqtəsində təhlil edilib. Oxu24.com xəbər verir ki, verilişdə iştirak edən Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifoğlu müzakirəyə təklif olunan mövzulara dair öz fikirlərini səsləndirib. O, eyni zamanda bildirib ki, bir zamanlar Xankəndində qeydiyyatda olan 10-12 min Azərbaycanlı sakinin oraya qayıtması sxemi var. O sxem üzrə proses başlayacaq və s. Bu maraqlı məlumatın mahiyyəti ilə bağlı açıqlamasını və Arifoğlunun Qarabağ gündəmi ilə bağlı digər fikirlərini eyni video bloka topladıq. Onları oxucularımızın diqqətinə təqdim edirik. Video link hissəsi açıqlama hissəsində yerləşdiriləcək.